Salam əziz izləyicilər. Bu gün biz badımcan ikrası hazırlayacağıq. İlk öncə qeyd edim ki, əgər kanalımı bəyənənsəniz, bəyən düyməsini basmalı və abunə olmağı unutmayın. İlk öncə 5 kq mən ətli yumru badımcan götürmüşəm, 2 kq bibər, 1 kq yaşıl, 1 kq qırmızı, 2 ədəd acı bibər, 3 kq pomidor, 2 kq soğan. 4-5 ədəd kök. Əvvəlcə tərəvəzlərin hər birini yuyuruq və qeyd etdim ki, 1 litr yağ əlavə edirik bu tərəvəzlərə. Tərəvəzləri yuyuruq, doğrayırıq. Mən ilk öncə badımcandan başlayıram. Badımcanı bu formada doğrayıram. Ətli badımcan olduğu üçün uzun uzun doğramıram. Soğana keçirik. Soğanı incə-incə aşağı doğradığımız kimi doğrayırıq bax bu formada. Sonra mm, yağ əlavə edirik, soğanı biraz qızardırıq, tam qızartmırıq. Demək olar ki, biraz qovururuq, soğan ə, rəngini dəyişəndən sonra duza qoyduğum, acısını çıxartdığım ə, badımcanı sıxıb soğanın üzərinə əlavə edirəm. Sonra rəndədən keçirdiyim kökləri də soğanın və badımcanın üzərinə əlavə edib 15-20 dəqiqə də badımcanla bərabər qovururam. Və badımcanı qovurduqdan sonra ət çəkən maşınla keçirdirəm. Ardınca pomidoru və bibarı. Qeyd etdim ki, pomidoru, bibarı qızartmadım. Ət çəkən maşından keçirdim. Qeyd etdim ki, mən qazın üzərində bişmə müddətini çəkmədim. Bu sizin qazın xodundan asılıdır. Saat yarım, 2 saat va modda bişiririk. Və ət çəkən maşının başlıq hissəsi ilə bucür səliqəli şəkildə bankalara doldururuq. Duzunu da zövqə görədir. Yəni sonda duzunu əlavə edirəm və bu çox mütləqdir. bıçağın və yaxud da qaşığın köməyi ilə boş qalan hissələrə hissələri ikra ilə doldururuq. Bankanın hava olan hissələrini bucür bıçaq vasitəsi ilə doldururuq ki, hava keçməsin, qızdırma baş verməsin və zakatla bağlayıram. Mən zakatla bağladım. Siz istəsəniz Rezbali banka ilə də bağlaya bilərsiniz. Və çox möhtəşəm, çox dadlı, göründüyü kimi, dadı da gözəl olan ikralarımız alındı. Ümidvaram ki, siz də bəyənərsiniz. Kanalıma abunə olmağı unutmayın. Bu reseptlə etsəniz, əminəm ki, hər il bu reseptlə ikralarınızı bişirəcəksiniz.